rayonunda isə yangın baş verib. Rayonun Babək prospektində qeydə alınan güclü yangının isə baş vermə səbəbləri araşdırılır. Hadisə prospektin yaxınlığındakı məişət tullantılarının atıldığı yerdə qeydə alınıb. Hadisə şahidlərinin verdiyi məlumata görə, avtomobil təmiri sexlərinin yerləşdiyi əraziyə tez alışan maddələr atıldığından yanğının əhatə dairəsi qısa zamanda genişlənib. Ərazidə yaşayanlar dərhal Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə zəng edərək məlumat veriblər. Qısa zamanda hadisə yerinə Nazirliyin xətərdən dövlət yanğından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Babək prospektində nəqliyyatın hərəkəti yanğın söndürənlərin işinə mani olduğundan prospektin bu hissəsində maşınların hərəkəti qismən məhdudlaşdırılıb. Yanğının miqyası böyük olduğundan əraziyə əlavə olaraq daha bir neçə yanğın söndürən maşın cəlb olunub. Bundan sonra yanğın tam söndürülərək alovun yaxınlığındakı evlərə keçməsinin qarşısı alınıb. Yanğının baş vermə səbəbləri isə aparılacaq araşdırmalardan sonra məlum olacaq.